Kanalımıza müraciət edən Nurlan Nəsirov Biləsuvar rayonu Ağalı kənd bələdiyyə sədrindən şikayətçidir. O qeyd edir ki, bələdiyyə sədri ona torpaq sahəsi adı ilə bağ sahəsi verib və bir müddət sonra 5 hektar torpaq sahəsi üçün ona 3000 manat pul ödəyib və sonradan həmin torpaq sahəsini tələb edəndə başqa bir torpaq sahəsi təklif edir və həmin torpaq sahəsi sürüşdürmə yolu ilə olduğundan başqa bir şəxsin ərazisi kimi çıxır. Daha ətraflı video müraciətdə. Nəsirov Nurlan, Biləsuvar rayonunun Ağalı kənd kəndi. Bağ kimi olan bu ərazini mənə əkin təyinatı verib. Bu ərazini? Bəli. Siz nəyi tələb edin? Mən də ondan istifadə edə bilmirəm. Neçə müddət istifadə edə bilmirsiniz? Neçə müddət görürsünüz? Çoxdandır, bir 10 il. İndi əlindən almaq istəyirsiniz sizinə? Bəli, arada şairlər gəzir ki, bunu sizin əlindən alacağım. Öz deyib. Bəli, bəli. Özünə eşitmişsiniz. Özündən eşitmişəm. Deyib ki, yəni ki, bunu mən sizin əlinizdən alacağım. Başqa hansı problemlər yaşadım sizə? Bəyək dediniz ki, söhbət zamanı torpaq olub sizin əlinizdən. Bəli, 5 hektar mənə torpaq vermişdi əkin sahəsi. Neçə il idi, mən onu vermirdim mən əkməyə. Elə deyirdi, bugün sabah torpaq olsun, verərəm. Mənim də reistirim bütün sənətlər əlimdə. Nəhayət ki, bu illəri hektar baxımından mənim torpağımı bərpa elədi. Çox uzun söhbətdən sonra, şikayətlərdən sonra bu torpağı bərpa elədi. Amma kadastrdan torpağım yerində deyil. Sürüşdürmə yolundan verildi. Bəli. Hazırda belə çıxır ki, siz başqa bir şəxsin torpağını istifadə edirsiniz. Ola bilsin, o torpağın bələdiyyənin balansındadır. Nəticə onu deyə bilmərəm. Boşdadır o torpaq. Fakt koordinatlarla sizin o torpaq, verdiyi torpaq sizin deyil. Bəli, bəli, mənim deyil. Bununla bağlı şikayət etdinizmi ki, yəni adam sizin koordinatlarla torpaq verməyir? Eləmişik, dəfələrlə şikayət eləmişik. Harada eləmişsiniz? Prokuraturaya. Baş prokuroru. Baş prokuroru. Rayon polis idarəsinə necə? Rayon polis idarəsinə yox, etməmişəm. Baş prokuroruna müraciət etdiniz və bildiyimə qədər keçənindən bəri müraciət eləmişsiniz. Hər hansı bir formada bir yoxlama gəlibmi, nəsə bir sizi gəlib? Xeyr, xeyr, yoxlama gəlmi. Adiyyəti üzrə baxılıb sizə xəbər veriləcək. Sizə başqa hansı ziyanlar vurubdur? Yəni, sizi məhkəməyə veribmi və yaxud da məhkəməyə veribmi? Məni polisə verib. Nə üçün veribdir? Elə bu bağa görə polisə verib. Nə adımla verib, nə qoyub adımla verib? Bağı baxımsız vəziyyətə salmışam, amma halbuki buranı mənə verəndə deyirdi, özümüz buranı təmizləyib əkin sahəsi eləcəyik sən üçün. Sənətdə bu ərazinin təyinatını nə kimi verib sizə? Əkin sahəsi. Əkin sahəsi kimi. Və neçənci də verib bu torpağı sizə? Haradasa bir 13-cü ildə. 2013-də verib və sənətləşdirmə haçan salıb? 2007-ci ilə. Mən də 2007-ci ildə burada olmamışam, Rusiyada olmuşam. 2008-ci aprelində gəlmişəm Rusiyadan. Bəs bunu necə edibdir? Siz nə vaxt ki, siz olmuyor? Mənə polisə verəndən sonra məlum oldu ki, sənət 2007-ci ilədir. Mənim də Rusiyada yaşadığım dövrdə sənətlərim mevdə idi, həmin sənətlər. Onlar bir fakt olaraq göndərdim prokuraturaya. İndi tələbləriniz nədir, istəkləriniz nədir, bax, nə istəyirsiniz? Bunun qanun səmənlərinə, yəni ki, baxılsın. Bunu tələb edirsiniz? Bəli, ciddi şəkildə baxılsın. Qanunsuzluğa çox yol verir kətdə. O mənim 5 hektar sahəmi kadastr əlimdə ola-ola dedi ki, mən onu məhkəmə ilə onu ləğv elətdirəcəm. Sizin? Bəli, bəli. Verir mi məhkəməyə yoxsa? Bilmirəm, hal-hazırda bir xəbər yoxdur məhkəmədən. Deyir ki, sənətlər saxtadır. Və saxtadırsa bunu mənə siz veribsiniz. İlkin sənəti siz veribsiniz. Dövlətin də reistir hüquqi sənətidir. Bunu mənim başım çıxmır. Necə ləğv eləmək olar? Reistirə salınmış sənət. Bəli. Və sənətdə özü verib? İlkin sənəti bəli, bələdiyə verib. Bəs necə deyir saxtadır? Özü verdiyi sənədə. Valla, bilmirəm. Özü verdiyi sənədə bu adam deyir ki, saxtadır. O vaxtı bağ idi, elə heç ona icariyə verməmişdən qabaq da onun atası kolxoz sədri işləyib. O bağ onlardan istifadəsində olub, bağın ortasında orada düşərgə deyilən bina var idi. Onu söküblər,
özleri için orada firma dikiblər, paytor bağın için. Halbuki paytor bağın için de firma dikime, danusun ev dikime qadağandı. Onu çöküb orada dikiblər, ev dikiblər. Bu keçen güçte de ağacın 17'sini kesip orada gaz yok. Tabi ki odunla yandırılır ev. Kızınır. Orada ya firma hansı tərəfdədir müəllim? Firma yox idi axı bu. O bağın böyründə ev tikib evində bəsli fermadır. Orada 17 ağacı kəsib bu barədə prokurorluğa müraciət elədim. Hələ mənə bir şey verilmir, onun nəticəsi barədə bir məlumat yox. Məlumat verilmir. Ha, ona baxmayaraq biz ona dəfələrlə demişdik, yəni o nəyə ərazidir? Yenə də həmin o mənim işçim, onu mən işdən uzaqlaşdırmışam. O götürüb qərarda bağda yazılsa, güya müqavilədə bunu əkin sözü yazılıb, bunu bəhanə tutub əlində hər yerdə belə danışır. Amma olsun, bağda bunu kənd də bilir. Orada bütün torpaq sahibləri olanlar bilir ki, bu bağ olub, bağdan da bunlar istifadə edir. Bunlardan başqa bir adam var. Mən o Yaşarın əgər borcundaysanız, elektron konsoldan çıxardım məhkəməyə vermişəm ki, bir köp gödübsə burada görüşəkdir. Yox, əkin əvəzi deyirsiniz, yazılıbdır. İndi ne deyirsəm, yəni, amma bələdiyyənin qərarında yazılıb, bağ. Ona verilən icara torpağı bağdır. Bağ yazılıb. Bir də bu adam Rusiyada ola-ola, Rusiyada qeydiyyatda ola-ola, müvəqqəti birilik orada yaşaya-yaşaya, buna o torpaq sahəsi verilib. Bu necə olubdur? Kimə vermiş ki? Hə, bu adam Rusiyada olubdur, Rusiyada yaşayıb və əlində də həmən Yaşar müəllim yoxdur. Nurlan müəllim. Nurlan müəllim bizim avalikətdə qeydiyyatdadır. Bilirəm, Rusiyada, bu adam Rusiyada olub və əlində giriş-çıxış və Rusiyada bir il yaşadığı haqqında kağız var. 2007-ci ildə gedib, 2008-də qayıdıb ölkəyə. Nə olsun, yaşayırdı bu. Yəqin atası gəlib onun adından alıb, ya qardaşı gəlib ondan təsadüf edib. O demək, buradan uçotdan çıxıb getməyib. Bu notarial kağız veribmiş ki, qardaşın atasına ki, onun adından istifadə eləsin. Yox, bu bizdə uçotda olub, uçotdan çıxmayıb ki. Bilirəm uçotda olub da, yəni mən bir, belə deyək də, tutaq ki, həyat yoldaşıma mənim adımdan istifadə eləmək üçün. Kimsə gedir, bir aylıq gedir, alıverən gəlir.